İnsan beyni hələ tam araşdırılmayıb. Ancaq insanın psixoloji halı var, insanın qanında dəmir var, insanın beynində xırda kapillərlər var. Mən onun elmi tərəfinə getməyəcəm, amma istəsəz oxuya bilərsiniz, açıq ədəbiyyatdadır. İşlədiyimiz, oturduğumuz mühitdə, hətta parkda nələr var? Wi-Fi dalğaları, mobil dalğalar, müxtəlif xüsusi xidmət maşınlarının, rasiyalarının dalğaları, təcili yardımdır, qəza xidmətləridir, müxtəlif. Elon Musk sağ olsun 5000 dənə peyç atıb yuxarı, hələ 5000 dənə indiyə kimi var idi, 5000 də bu atıb yuxarı. Peyç rabitələrinin dalğaları və bioenerji var ətrafında, insanların düşüncələri. Onu da sübut ediblər, o haqda da xırdalığına getməyəcəm, istəsəz açıq ədəbiyyatda var, oxuya bilərsiniz. Yəni, istənilən insan heç mənə inanmağa ehtiyac yoxdur. Elə adamlar var ki, danışmasa belə, o adamı görəndə sənə pozitiv təsir eləyir, elə adamı görəndə negativ təsir eləyir. Düşüncələr də biopoliyadır. Və yaşadığın, işlədiyin, oturduğun mühitdə insan varsa ətrafında biopoliya var. Bunlar sənin beynini daim gərginlikdə saxlayır. Başa düşürsən? Bütün bu faktorlar sən rastlabitsə eləyə bilmərsən, rahatlaşa bilmərsən, həyatı dərk eləyə bilmərsən, vəziyyəti analiz eləyə bilmərsən. Bunun üçün sənə nə lazımdır? Harada olur olsun. Bakıda da dəniz qırağında mümkündür, bu tapmaq olur. Sənə bir dənə texi uqalok lazımdır. Sakit, kimsəsiz, təbiət qoynunda, çox yox, 15-20 dəqiqə. Qala bilsən, yarım saat. Görəcəksən ki, beynin necə sıfırlanır. Həyata kənardan baxacaqsan. Başa düşürsən, bu hələ bir yenidən starta gəlmək kimidir. Özün restartlamaq kimidir. Bu qədər.